Dünyaya sağalmaz xəstəliklə gəlib bütün çətinliklərə baxmayaraq həyata müqavimət göstərənlər arasında onlar da var. Anadan gəlmə bulyoz, epidermolis və ixtioz xəstəliyi olanlar. Bu nadir xəstəliklə mübarizə aparsalar da həyatdan küsməyiblər, əksinə dünyanı dörd əllə qucaqlayıb öz bacarıqlarını inkişaf etdiriblər. Dərilərindəki zədələr ürəklərini yaralaya bilməyib. Əməkdaşımız Xuraman Əzizovanın süjetində bu insanların hekayələri və mübarizələrinə şahid olacaqsınız. Uşaqlığımda necə oxuyurdum, təhsilim alırdım və şahmatla məşğul olurdum. Elə davam elətdirmək istəyərdim. İstəyərdim ki, xəstə olmaqla yox və uğur qazanaraq bir hamı görsün ki, belə xəstəliklə belə uğur qazanmaq mümkündür. Yaşı olsa da uşaq kimi görünür Kamran. İstəkləri də çox deyil. Ayağa qalxıb özünü idarə edə bilmək isə ən böyük arzusudur. Anadan gəlmə bulyoz epidermolis xəstəliyindən əziyyət çəkir. Bu elə bir xəstəlikdir ki, bunu hər an, hər dəqiqə, hər saniyə boyunca olmaq lazımdır. Buna baxmaq lazımdır, nəzarət etmək lazımdır. Təkcə sarğıları bədəni ilə yox, daxili də eynən belədir. Onların yeməklərini hər bir uşağın yediyi yeməklər kimi deyil. Şəxsən mən özüm bunun bütün yeməklərini süzgəcdən keçirdib verirəm ki, onun ağzına, dilinə, dişinə toxunacaq bir şey olmasın. Bulyoz epidermolis dünyada nadir rast gəlinən, müalicəsi çox xərç tələb edən xəstəliklərdəndir. Dəridə zədələr yaralarla müşahidə olunur. Xəstəliyin yaranmasının bir səbəbi də qohum evliliyidir. Orqanizmdə bu genetik problem nəticəsində həmən zülalların quruluşunda problemlər olduğu üçün həmən qatlar bir-birinin üzərində artıq dayana bilmirlər və ona görə də güzücə bir travma, güzücə bir toxunuş kifayət edir ki, həmən dəri artıq zədələnsin, yəni o qatlar bir-birindən ayrılsın və bu da ki, uşaqlarda qovuqcuqların və eroziyaların əmələ gəlməsinə, dəri tamlığının pozulmasına gətirib çıxarır. 13 yaşlı Roza isə nadir dəri xəstəliyi olan ixtioz xəstəsidir. O da sağalıb yaşıdları kimi məktəbə getmək, oynamaq istəyir. Ən çox həvəsim şəkil çəkməkdir. Belə paltar şəkilləri çəkirəm çox vaxt mankan üstündə. Qolbaq toxuya bilirəm, belə kağızdan çoxlu şey düzəldə bilirəm. Bu qızcığaz da həkim nəzarətində olmalıdır. Anası deyir ki, vaxtı-vaxtında dərmanlarını qəbul etməsə, ağırlaşmalar olur. Dərmanlar isə bəzən tapılmır, bəzən də qiyməti büdcələrinə uyğun olmur. İsti havalara dözümü yoxdur, dayana bilmək. Dərisində quruluq çox olduğu üçün kremlənməsə çartlar əmələ gəlir. Dərməndən əlavə bu balıq, genetik balıq xəstəliyi olduğu üçün bunlara balıq yağı, balıq, kapsula, vitaminlər zat lazım olduğu üçün tək dərmandan əlavə onlar da ehtiyac var idi. Onun üçün biz heç birini, yəni kremi ancaq ala bilirdik. O birilərə gücümüz çatmırdı. İxtiyoz xəstəliyini balıq dərilər xəstəliyi deyirlər. Niyə? Çünki bizim dərimizin üzərində xüsusi bu dərinin 5 qatı var. O 5 qat artdıqca buynuz qişəyə dönür və həmən o parıltılı qişadır, ən üst qat. O qişə vaxt aşırı təzələnməlidir. Burada bu prosesdə problem olduğu üçün dərinin quruması, dərinin qalınlaşması, bəzi hallarda nazilməsi müşahidə olunur və bu da ki, dəridə balığın pulcuqlarına bənzər pulcuqların olması ilə özünü biruzə verir. Müxtəlif xəstəliklərdən əziyyət çəkən insanların üzündə illərdir təbəssüm yaradan Heydər Əliyev fondu, anadan gəlmə bulyoz epidermolis və ixtioz xəstəliyi olan uşaqlardan da qayğısını əsirgəməyib. Fondun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən layihə çərçivəsində 2019-cu ilin oktyabrından bulyoz epidermolis diaqnozu ilə qeydiyyatda olan 18 yaşına dək şəxslər və ixtioz xəstəliyi olan uşaqlar müvafiq dərman preparatları ilə təmin olunur, onların tibbi müayinəsi aparılır, əməliyyatlar edilir. Çox çətindir. Valideynlərin bunun öhdəsindən gəlməsi həddindən artıq bahalıdır. 2019-cu ilin noyabrından biz fonda uşaqların dərmanlarını, sarğılarını, həmin o sarğılar ki, onlar heç bir satışda olmur. Fonda çox-çox təşəkkür edirik uşağın bu rahatlığa çatdırdığı üçün.
2 ildir fond bizə dəstəkdir. Krem üçün, dərmanlar üçün fond bizə dəstək olandan yüngüllük var, köməklik var, dərisində nəmlik var, quruluğun qarşısı alınıbdır. Heydər Əliyev fondunun dəstəyi ilə bu uşaqlar distant təhsilə də cəlb olunur. Ən əsası isə onların kompleks müalicəsinə xüsusi diqqət ayrılır. 3 il bundan əvvəl Heydər Əliyev fondunun köməkliyi, dəstəyi nəticəsində onların köməkliyi ilə çox böyük bir iş görmüş olduq. Almaniyadan, Türkiyədən, Avropanın digər ölkələrindən, Avstriyadan xüsusi sarğı materiallarının gəlməsini bizim üçün şərait yaratdılar, gətirdilər. Xüsusi məlhəmlər var, hansılar ki, dəridə həm bariyer funksiyası yerinə yetirir, həm dərinin regenerasiya qabiliyyətlərini yaxşılaşdırır, həm antibakterial xüsusiyyətləri var. Azərbaycan xalqı həmişə özünün xeyriyyəçi, xeyirxah insanları ilə tanınıb. Xeyriyyəçilik ənənələri bugün Heydər Əliyev fondu tərəfindən layiqincə davam etdirilir. 19-cu əsrdə xeyriyyəçilik ənənələrini məhz Zeynalabdin Tağıyev qoymuşdur. Müstəqil Azərbaycanda xeyriyyəçilik ənənələri, onun qoyduğu xeyriyyəçilik ənənələri davam edir, geniş vüsət almışdır. Və bildirməliyəm ki, bu sahədə ən böyük xeyriyyəçi nəinki Azərbaycanda, Cənubi Qafqazda Heydər Əliyev fondudur. Heydər Əliyev fondu 20 ilə yaxındır ki, yaradılmışdır və bütün bu illər ərzində fondun əsas məqsədi, vəzifəsi insanlara kömək göstərmək, Azərbaycan mədəniyyətini dünyada təbliğ etmək, təhsil, səhiyyə, mədəniyyət, incəsənət, elm sahəsinə töhfə verməkdir. Birinci vitse-prezident Mehriban Əliyevanın rəhbərliyi ilə Heydər Əliyev fondu yarandığı gündən bir çox layihələr həyata keçirib. Neçə-neçə insanın sevincinə səbəb olub. Əhalinin sağlamlığının təmin olunması, valideyn himayəsindən məhrum olmuş, müxtəlif xəstəlikləri olan uşaqlara xüsusi diqqət, eləcə də ahıllara xüsusi qayğı. Saymaqla bitməz. Heydər Əliyev fondu bundan sonra da neçə-neçə evdə çıraq yandıracaq, neçə-neçə ailəyə ümid bəxş edəcək.